Salam, hər vaxtınız xeyirli uğurlu olsun, dəyərli həmkarlar, əziz müəllimlər, tələbələr və müəllim olmağa hazırlaşanlar. Mən Günel Əliyeva, söz verdiyim kimi bu dəfə sizinlə Kurikulum AS saytındakı, yəni Kurikulum elektron tədris platformasındakı testlərimin bəzilərinin izahını bölüşəcəm. Odur ki, diqqətlə dinləyirsiniz. Beləliklə, Kurikulum AS saytında pedagoji cərəyanlar mövzusuna aid olan 10 testin, yəni niyə bu test mövzu? Çünki çətin hesab olunan mövzulardandır. İmtahan proqramında təbii ki, var və siz çətinlik çəkirsiniz, hardan tapaq, bilmirik, hardan oxuyaq, oxuyuruq, kitabda çox çətin dillə yazılıb. Odur ki, ən sadə formada izah edəcəm və cavablarını sizinlə bölüşəcəm. İndi pedagoji cərəyanlar mövzusunun aşağısında yerləşdirilib Kurikulum AS saytında. Təbii ki, öz testlərimdir. İlk sualımız bu cərəyanın nümayəndələri hesab edir ki, insan cəmiyyəti və insanların həyatı başdan başa anlaşılmazlıq və qəti absurddan ibarətdir. İnsanlar arasında sevgi və bağlılıq yoxdur. Adamlar arasında bütün insani münasibətlər qırılıb. Bu fikirlər hansı pedagoji cərəyanda öz əksini tapıb? Bu fikirlər Munkun haray rəsmini göz önünüzə gətirirsiniz. Bax, elə o şəkildə də eksistensializm cərəyanının bədii konsepsiyası ifadə olunmuşdu, yəni öz əksini tapmışdı. Munkun haray rəsmində nə var? Bağıran ağız boşluğu, dünyanın disharmoniyası, yəni elə bir məkanda abstrakt urbanist məkan, haray çəkən insan, yəni eksistensializm cərəyanında ifadə olunan fikirlər idi. Belə ki, onlar nə söyləyirdilər? Deyirlər ki, bu dünyada insana yalnız və yalnız öz ağrılarının səsindən haray çəkmək, qışqırmaq, bağırmaq qalacaq, heç kim insanı özü qədər duya bilməz. Bax, bu deməkdir, eksistensializm cərəyanı. İkincisi, həqiqəti dərk etmək üçün 3 forma var: elm, fəlsəfə və din. Bu formaların ən aşağısı elmdir. Onlara görə elmin verdiyi bilik mötəbər deyildi və yalnız cismani qılafla məhduddur ki, həmin qılaf da aləmin həqiqi mənəvi mahiyyətini gizlədir. Bu mahiyyətə elm nüfuz edə bilmir və bunu qismən fəlsəfə yaxud metafizika kəşf edə bilər. Sözü gedən fikirlər hansı pedagoji cərəyanda ifadə olunubdur? Bu dini nəzəriyyə idi. Foma Akvinskinin, orta əsr sxolastı Foma Akvinskinin fikirləri ifadə olunmuşdu burada. Neotomizm cərəyanı. Onlar hesab edirdilər ki, ən belə ali səviyyə din idi. Din hər şeydən, hətta elmdən də üstündür. Bax, belə hesab olunurdu neotomistlərin fikrinə görə. Yəni, insan günahları Tanrıdan həya etdiyi, çəkindiyi üçün etməməlidir. Üçüncü sualımız, bu cərəyanın əsas müddəası məktəbi həyatdan daha doğrusu təlimi isə tərbiyədən ayırmamaq olmuşdur. Real həyatda məktəblərin iştirakını təmin etmək, uşaqların marağına diqqət yetirmək və fərdi xüsusiyyətlərini nəzərə almaq, məktəbin ictimai həyatla əlaqəsini təmin etmək kimi mühüm məsələlər hansı cərəyanı səciyyələndirir? Təbii ki, bu praqmatizmdir. Praqmatizm cərəyanı uşağın öyrəndiklərinin real həyatla, yəni təcrübə ilə əlaqələndirilməsinin vacibliyini, labidliyini irəli sürür. Həmçinin, yəni praqmatistlər belə fikirləşirlər. Onlar hesab edirlər ki, öyrəndiyin yalnız məktəb çərçivəsi ilə məhdudlaşmamalıdır. Tətbiq etməlisən bunu. Uşağın marağına, arzusuna üstünlük verirdilər. Dördüncü sualımız, əsas prinsipi yeni biliklərin, ideyaların əvvəlcədən bildiyimiz ideyaların sintezi yolu ilə əldə edilməsi haqqında nəzəriyyədir. Burada söhbət gedir konstruktivizmdən, yəni ona görə də E variantı götürüləcək. Düzgün cavab yoxdur, çünki konstruktivizm variantlarda yoxdur. Deməli, konstruktivizm cərəyanının mahiyyəti nə deməkdir? Yaradıcılıq, yəni əvvəlki biliklərlə yeni biliklərin sintezi. Beşinci sualımız, bu cərəyanın müəlliflərindən biri olan Edward Thorndike-a görə psixologiya şüuru deyil, davranışı özü üçün tədqiqat predmeti seçməlidir. Onun fikrincə, həm heyvanlarda, həm də insanlarda psixi proseslər assimilyasiya nə deməkdir, uyğunlaşmanın qanunları zəminində baş verir. Hər iki halda xarici proseslər situasiya və cavab reaksiyası ilə bağlı olaraq zahir edir. Bu nəzəriyyəyə görə müəllim təlim prosesində elə situasiya yaratmalıdır ki, şagird məqsədə uyğun cavab reaksiyası çıxış etsin. Təbii ki, bu behaviorizm cərəyanı, yəni behave davranış deməkdir ingiliscə.
Bu nə deməkdir? Məsələn, mənim məqsədim kurikulumun mahiyyətini uşaqlara öyrətməkdir, fəal təlimin üstünlüyünü və mən gəlib ənənəvi təlimlə dərs keçirəm. Deməli, uşaqlardan istədiyim suala cavab ala bilməyəcəm. Yəni, odur ki, məqsədə uyğun olmalıdır məzmun, bixi bir özüm. Və Akvinalı Fomanın ideyalarını inkişaf etdirən dini fəlsəfi təlimdir. Onun tərəfdarları təkidlə qeyd edirlər ki, yalnız din nicat verə bilər. Bu təlimin əlimdə əsası bundan ibarətdir ki, Allah aləmin xaliqi və külli ixtiyar sahibidir. Dinin elmdən üstün olduğu fikrini irəli sürən pedagoji cərəyan qeyd etdiyim kimi Foma Akvinskinin neotomizm cərəyanı idi. 7-ci, cərəyanın bədii konsepsiyası haqqında tam təsəvvürü Munkun haray şəkli verir. Abstrakt urbanist məkanda qorxu ekstazında dəhşətli qışqırıqlarla ağız açmış insan təsvir olunur. Uçuruma bənzəyən nəhəng qışqıran ağız şəklin kompozisyon mərkəzidir. Bu şəkil hansı pedaqoji cərəyanın mahiyyətini özündə ifadə edir? Təbii ki, Munkun haray rəsmi dedik hansı cərəyanın konsepsiyasına ifadə edir. Bu eksistensializm cərəyanında elə bu an sizə maraqlıdırsa yazırsınız Munk haray rəsmi. Görəcəksiniz ki, necə möhtəşəm bir rəsimdir. Və 8-ci sual konstruktivizm cərəyanına aid olmayan fikir hansıdır? Bilik fəal şəkildə alınır, doğrudur, yaradıcılıq özündə ehtiva edir. İdeyalar sintez yolu ilə əldə edilir. Amerikalı pedaqoqlar tərəfindən irəli sürülmüşdür. Bu da doğrudur, amma dini nəzəriyyə əsaslanır. Yanlışdır, çünki dini nəzəriyyə əsaslanan hansı idi? Neotomizm. Və 9-cu sual pedaqoji futurologiya haqqında verilənlərdən hansı doğru deyil? Gələcək haqqında nəzəriyyə mənasını verir. Cərəyanın nümayəndələri sifat etməyə çalışırlar ki, gələcəkdə cəmiyyət məktəbsiz olacaq, məktəblər tədris mərkəzlərinə, evdə məktəblərə çevriləcək. Yəni, bax, belə oturacaqsınız, əyləşəcəksiniz evdə ekran qarşısında və müəllimləri izləyəcəksiniz bu şəkildə. Yəni, artıq canlı görüntü, canlı təmas aradan qaldırılacaq fikri. B variantı cərəyanın nümayəndələri sifat etməyə, qeyd etdiyimiz kimi çalışırlar ki, tədris mərkəzləri evdə məktəblər çevriləcək. Digər variantımız C, pedaqoji futurologiya təhsilin gələcək inkişaf yollarını, məktəbin necə olacağını müəyyənləşdirir. Futurum latınca gələcək deməkdir, amma cərəyanın müəlliflərindən biri olan Thorndike-a görə psixologiya şüuru yox, davranışı özü üçün tədqiqat predmet seçməlidir. Bu, bixi bir özümə aid idi. Və sonuncu sualımız praqmatizm cərəyanına aid olmayanı seçin. Praqmatizm fəlsəfəsinin əsasını Price və James qoymuşlar. Cərəyanın fəlsəfəsinə görə real həyatda məktəblərin iştirakına şərait yaradılmalıdır. Tərbiyələndirici təlim üstünlüyü verilməlidir, uşaqların maraqlarına diqqət yetirilməlidir. Deməli, bütün cavablar doğrudur. Belə pedaqoji cərəyanlar mövzusuna aid olan test tapşırıqlarını sizinlə bölüşdüm. Növbəti videolarımı da əgər maraqlıydısa, çətin tipli sualların izahının heç bir yerdə qarşınıza çıxmayan yeni tipli, yeni model kurikulum testlərinin izahlarını sizinlə bölüşəcəm. Odur ki, kurikulum az saytından olan testlərim sizin üçün maraqlıdırsa, təbii ki, maraqlı olmalıdır, çünki imtihan proqramını əhatə edən ən son model testlərdir. Odur ki, bu videolarımı izləyin, ardı gələcək növbəti dəfədə yenə də kurikulum az saytından mövzu testlərimdən, həmçinin MIQ sınaq toplusundan çox vacib testlərin izahını sizinlə bölüşəcəm. Görüşəcəm.